Füzulidə ölümlü nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, rayonun Qayıdış bir qəsəbəsi ərazisində Böyük Bəhmənli kənd sakini Asim Hüseynov idarə etdiyi, Qazel Beyləqan rayon sakinləri C.Cəmalov idarə etdiyi, Vazinin 154 və V.Süleymanov idarə etdiyi Mercedes markalı avtomobillər toqquşub. Qəza nəticəsində Hüseynov və sərnişini Səxavət Səfixanov hadisə yerində ölüb. Digər sürücülər və 4 sərnişin xəsarətlə xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı Füzuli rayon polis şöbəsi tərəfindən araşdırma aparılır.